Sadiq nə tərsən? Hə. Hüseyn nə tər deyən Hüseyn. Sən bir dənə bu uşaqlara nə deyəsən burada azarkeşlərə? Azarkeşlərə burdan salam deyirəm. Aha. Uğurlu balıqlar. Əla, əla. Sağ ol. İnşallah hazırlaş bir dəfə gedək. İnşallah gedəcəyik. Hətəm Hüseymur. Eşq olsun. Qarifi. Güzel insan. Sağ ol, sağ ol, sağ ol. Sağ ol, Kərbəlayın qardaşı. Bir söz de ne bura? Şamo yoxdur. Hə, mən bundan atabazda sağ oldu. Nəm Seymuldu, nəm Əlidir. Salam et bura. Salamlar hamısa. Salam deyirəm olana. Sağ ol. Orada gəlsin de ne belə gəlsin de bir həftədə bir olsa mən bir iki dəfə, üç dəfə gəlsin. İki dəfə yox, həftədə bir dəfə gəlsin kifayət edir. Hə. Gəlsinlər də. Dedim nə vaxt çəkiliş atmıram. Bir dənə elə belə yüngül var. Hə, solitur. Sən də bir sözlü deyil, hə, solitur. Solitdim. Bizim, bizim də burada solitin əfidir, Allah. Xeyirlən versin. Hazırdır solit sən satıyor. Hə. Hə, burada da bizim Allah çayımızdır. Yox, deyə, su yoxdur. Salam eləkim balıq həvəskərləri. Yenə də ara sayında yox. Yenə də qanqaracılıq davam edir. Balıq tuturuq tutmağına. Yəni karp gəlir, bobla gəlir, çapaq gəlir. İntası bu torları görəndə daxana qurub çıxıb gedib. Ə bu tor qura-qura balıq tutdu sən. Güvənlə qarmaq istəyirsən. Valla tor quranlardır, tok quranlardır. Bunlar heç vaxt qabağa gedməyib. Çünki cəmaatın qarışıq onları heç vaxt qoymaz qabağa gedir. Balıq tutmaq istəyirsən, gəl o bizim kimi spinnikləri at tut ki ilə. Hamı oturub torun qabağına, bax, ortalar zatlar, hamısı torlardır. Belə şey olmaz, ey qardaşlar. Bunu atağın sayta paylaşalım. Qardaşlar, belə-belə bobla gəlir. Yerədən atmışıq, indi atırıq. Yalı gör, aç o. Balıq indi yalsın. Yerə də şeydə döl, o. Bir dəfə vurdu, çəkmək lazım. Sən gözləyirsən ki, batırsın, sürürsən, nə bilim, dartsın. Elə şey yoxdur. Bir dəfə yaxşı nərmanlı şeylədi, götür. Barışdıran tapılmır. Küstürmüşəm bir gözəliyinə baxdım. Bir suala min əzablı cavabdır. Amma deyib kim eyləsə savabdır. Amma bizi barışdıran tapılmır. Əllərimdə xəzan oldu güllərim. Taliyəmi
bəxtimə mi dinmədim? Bir suala həsrət qalıb ellərim, saçlarımı qarışdıran tapırmı? Əllərimdə xəzən ol... Hə, Şalbala, dəyir. Vay, bin zəifçilidir, dəyir, dəyir. Zəif də. Çox zəifdir. Torrad imkan vermir, tor. Bax, bax, tex, tex, tor. Hamısını torrayıblar, hə. Atma mümkündür. Baba gildə o de, o andadır. O anda atırlar. Babadır, müşüdür, emindir. Bank emin. O izlədilər. İmişdin hamısı burada son qıranda. Hə, yalı. Abi deliyiz, hə? Abi de hələn var. Noyabrın 24-ü Yalçın balıqdadır. Aras çayı Göbəytala tərəf. İmişdir aynı. Ha, tamam, gel bir balıqdan tutdun, hə? Hə, qardaşlar. Belə də bobula gəlir, nə bilim. Çapazat gəlir. Deyirsən, sarıya dəyir yalı. Hı? O gerçəti belə belə at o obsuna. Hələ? Ba belə belə. Düz. Düz. Gir bu altınsa belə. Allah bərəkət versin. Hə, Allah bərəkət versin. Haçar məndədir. Hə, hə. Hə, bu da, bu da vardır, nə? Səndə sul açar. Haçar səndə. Hə, bu da, bu da vardır, nə? Qobradır. Hə, yaxşı, deyəm ki. Qoy, qoy, qoy. Hə, qardaşlar, gedirik də, nə indi? Zəif oldu, boğulat deyidir. Yəni, çapaq deyirdi, zəif oldu. Elə belədir, yəni. O deyə, müşügildə oturub orada. Deyə, ağ maşın müşünündür. Emindir, babadır, müşüdür. Deyə, oturublar orada. Dəymir, zəifdir. Prost onlar yiyib içməyə gəlmişdi. Biz də gedirik, gecə öz xeyri, Allah amandır.